Ermənistanın təslim olduğunu və gələcək planları üzündə əks etdirən üç tərəfli bəyanat bəzi insanlar üçün bir qədər qaranlıq qaldı. Bəyanatda deyilir ki, 20 noyabra kimi Ermənistan ordusu Ağdam və Kəlbəcər rayonlarının ərazisini tərk edəcək. Dekabr ayının birinə kimi isə Laçın rayonunun ərazisi tamamilə erməni qüvvələrindən təmizlənməlidir. Xəritədən də göründüyü kimi, ordumuzun işğaldan azad etdiyi digər bölgələrdə deyil, yalnız Xankəndi, Ağdərə, Xocalı və Xocavənddə erməni əhalisinin azərbaycanlılarla birgə yaşaması təmin olunacaq. Xankəndi ilə Ermənistanı əlaqələndirəcək yolun sadəcə 5 kilometri Rus sülhməramlıları tərəfindən qorunan dəhlizdən istifadə etməklə baş tutacaq. Qırmızı rənglə işarələnmiş həmin hissə Laçın dəhlizi olacaq. Bununla yanaşı, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikasının quru yolu Ermənistan ərazisindən keçəcək və gördüyünüz kimi orada yeni bir yolun çəkilməsi planlaşdırılır. Xankəndi, Ağdərə, Xocalı və Xocavənddə azərbaycanlılarla bərabər yaşayacaq olan ermənilər isə Azərbaycan vətəndaşı kimi orada həyatlarına davam edəcəklər. Onların heç bir muxtariyyəti olmayacaq. Eyni zamanda adı çəkilən həmin rayonlarda yalnız 1988-1990-cı ilədək qeydiyyatı olan şəxslər məskunlaşacaq. Hazırki dövrdə Livandan, Suriyadan köçürülmüş ermənilərin orada məskunlaşmanı davam etdirmək şansı olmayacaq. Bəyanatda məni narahat edən məqamlardan biri də odur ki, Qarabağda yalnız Rus sülhməramlıları olacaq. Düzdür, şifahi olaraq deyilir ki, Türkiyə sülhməramlıları vəziyyətə nəzarət mərkəzində fəaliyyət göstərəcəklər. Ancaq bu amil bəyanatda maddə olaraq öz əksini tapsaydı, daha yaxşı olardı. Çünki hal-hazırda Ermənistan mətbuatında onlar sinələrinə döyə-döyə bildirirlər ki, Qarabağdakı vəziyyətə yalnız Rus sülhməramlıları nəzarət edəcək. Bəs Ermənistan hakimiyyətinə tabi olmayan hansısa silahlı birləşmələr adı çəkilən rayonlardan çıxmasalar nə olacaq? Belə görünür ki, Rusiya sülhməramları onları zorla çıxaracaq. Nə olursa olsun, ölkəmizin xeyrinə olsun. Çünki bunun üçün xeyli canlar vermişik. Qarabağ problemi bitdi, indi də sülhməramlar söhbəti başladı. Rusiya sülhməramları ilə bağlı mübahisəli məsələlər hələ də qalmaqdadır. Türkiyə tərəfi açıqlama verir ki, Türk Silahlı Qüvvələri də Qarabağda Rus sülhməramları ilə birlikdə fəaliyyət göstərəcək. Rusiya Xarici İşlər Nazirliyi isə bunun əksini iddia eləyərək bildirir ki, Türkiyə sadəcə yaradılacaq mərkəzdə fəaliyyət göstərəcək, yəni ruslarla eyni hüquq və səlahiyyətə sahib olmayacaq. Əgər biraz o yan bu yan olsa, Rusiya deyəcək ki, imzalanan üç tərəfli bəyanatda Türkiyənin səlahiyyəti ilə bağlı bir dənə belə olsun cümlə yoxdur. Yenə deyirəm, heç olmasa bununla bağlı rəsmi maddə olsaydı, əl olardı. Bəs sülhməramlılar nə zamansa Azərbaycana qarşı xəyanət eləyə bilərmi? Bu sual da insanları düşündürür. Çünki Azərbaycan insanının xatirində Dağlıq Qarabağın itirilməsi və xüsusilə də Xocalı kimi bir yara vardı. Və onlar düşünür ki, birdən yenə Rus qüvvələr hansısa yanlış addım atarlar. Ancaq burada bir məsələ var ki, Türkiyənin sülhməramlı qismində səlahiyyəti məhdud olsa da, ən azından vəziyyətə nəzarət mərkəzində türklər də oturacaq və onlar Azərbaycanın ziyanına hansısa işin görülməsinə heç vaxt icazə verməzlər. Köçürülmə məsələsinə gəlincə isə hazırda Kəlbəcər və Ağdamdan erməni ailələrinin köçürülməsi prosesi həyata keçirilir. Erməni yerli hakimiyyət nümayəndələri çıxmaq istəməyən mülki vətəndaşları məcburi köçürməyə cəlb eləyir. Evlərini tərk edən erməni sakinlər isə yaşadıqları yeri və ətraf meşələri yandırmaqla təsəlli tapır. Ancaq bir şey anlamırlar ki, Azərbaycana həmin evlərdən daha çox doğma, müqəddəs torpaq maraqlıdır. Ermənistanda yaşayan insanlar söylüyor ki, biz düşmən çəmbərində yaşaya bilmərik. Təbii ki, onlar bunu dedikdə Azərbaycanlılarla bərabər yaşamağı nəzərdə tuturlar. Lakin Sputnik Ermənistanın Kəlbəcərdən köçürülən ailələrdən götürdüyü müsahibədən belə aydın olur ki, onlar köçürülməyə razı deyillər, eyni zamanda yerli erməni hakimiyyətindən daha çox Azərbaycan hakimiyyətini onlara qayğı göstərəcəyini düşünürlər.
Azərbaycanın böyük qələbəsindən sonra Ermənistan rəsmilərinin məğlubiyyət sızıltıları bir-birinin arxasınca eşidilməyə başladı. Onların hərəsi bir formada özünə bəraət qazandırmağa və atdıqları addımın məsuliyyətindən boyunlarını kənara çəkməyə çalışdılar. Ermənistan təslim olduqdan sonra bu ölkənin hərbi-siyasi nümayəndələri son sözlərini söylədilər. Onların etiraflarını seçib indi sizə təqdim edirik. 8 noyabr həyatımın ən ağır gecəsi idi. Bu sözləri artıq dırnaq arasında da mövcud olmayan Dağlıq Qarabağ Respublikasının rəhbəri Araik Aratunyan Facebookdakı canlı yayımı zamanı deyib. O söyləyib ki, tarix dünən qəbul edilən qərara hansı qiyməti verəcək bilmirəm. Amma biz buna məcbur uyduq. Niyə? İlk növbədə hərbi situasiya planında biz 43 günlük müharibə nəticəsində Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Hadrutun böyük hissəsi, Xocavənd, Xocalının bir hissəsi və ən əsası Şuşanı itirmişdik. Döyüşlər Xankəndinin 2-3 kilometrliyində gedirdi. O, Azərbaycan ordusunun pilotsuz uçuş aparatlarından bir neçə gün qorunmağı bacardıqlarını, amma son 2 gündə pilotsuz uçuş aparatları sayəsində daha böyük itkilərə məruz qaldıqlarını söyləyib. Aratunyan həmçinin son bir neçə saat ərzində Xocavənddə çox böyük insan itkilərinə yol verdiklərini də etiraf edib. Qarabağda ordumuz tərəfindən məğlubiyyətə uğradılan Ermənistan Müdafiə Nazirliyinin rəsmisi Artstron Ovanisyan Qarabağla bağlı imzalanan sülh sazişinə belə münasibət bildirib. O, Facebook hesabında "Kaş dünən heç oyanmasaydım" deyə yazıb. Qeyd edək ki, Ovanisyanın bir neçə gün öncə ağır vəziyyətə düşdüyü, hətta infarkt olduğu bildirilirdi. Ermənistan Müdafiə Nazirliyi isə onun sadəcə təzyiqinin qəfil düşməsi nəticəsində halının pisləşdiyini yaymış, infarkt olması xəbərini təkzib etmişdi. "Mənə çıxış yolu qoymadılar, məcbur qalıb sənədi imzaladım." Bu etiraf isə Ermənistan Başnaziri Nikol Paşinyana aiddir. O deyib ki, istifamı tələb edən şəxs bir gün əvvəl Şuşadakı vəzifələrindən ayrılan bir siyasətçidir. Paşinyan, Prezident İlham Əliyevin gücü qarşısında aciz qaldığını, heç bir yolla Azərbaycanın ərazi bütövlüyünü pozan hər hansı razılaşmaya məcbur edə bilmədiyini etiraf edib. "Biz belə bir addım ata bilməzdik. İnanırdıq ki, biz yox, qarşı tərəfi atəşkəsə razı olmağa məcbur edə bilərik. Təəssüf ki, bu baş vermədi," deyə Paşinyan bildirib. "Özüm üçün, hamımız üçün çox, çox çətin bir qərar verdim. Yayınlanan bəyanatın mətni şəxsən mənim üçün və xalqımız üçün ifadə edilə bilməyəcək dərəcədə ağırlıdır. Gələcəyimizi planlaşdırmaq və keçmişdəki səhvləri təkrarlamamaq üçün müstəqilliyimizi təhlil etməliyik. Belə, videolarımızdan ilk xəbər tutan olmaq istəyirsinizsə, o zaman bildirimləri açın. Bizə dəstək olmaq və videolarımızın daha geniş kütləyə çatmasını istəyirsinizsə, o zaman kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və sosial şəbəkə hesablarınızda paylaşmağı unutmayın.